Bugünə qədər rayon polis idarəsinin 5-ci polis bölməsi əməkdaşlarına keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində Bakı şəhər sakini, əvvəllər dəfələrlə məhkum olunan 53 yaşlı Mikayıl Məlikov saxlanılıb. Onun üzərinə baxış keçirən zaman 4 ədəd patronu ilə birlikdə 1 ədəd naqan sistemli revolver silahı aşkar edilərək götürülüb. Mikayıl Məlikov silahı parkda zibil qabından tapdığını bildirib. Ayağımla belə təpik vurdum, gördüm dəmir sesiz, belə interesin sesiz. Açdım, gördüm içində silah, 4 dənə də patron. Götürdüm onu, baxdım, o yana bəyəndim, bəlkə kimsə atıb da, olur da yoxsa atırlar ki, kimsə götürəndə şey. Gördüm, sakitliydi. Dedim, kasıbçılıq da, sataram da birdən, puldur da, silahındı. Evdə silahı 2 gün gizlətdiyini deyən Mikayıl sonradan onu satmaq qərarına gəlib. Ancaq daha sonra tapancanı polis orqanlarına təhvil vermək istəyib. Polisə getməzdən əvvəl parkda bir qədər oturub istirahət etmək istədiyini deyən Məlikov ərazidə xidmət aparan polis əməkdaşlarının diqqətini cəlb edib və bu zaman yaxalanıb. Oturmuşdum parkda, daha 2 nəfər yaxınlaşdı. Mən də saqqalda da deyəm, yağın şübhələnimlər də. Bir də onlar söz etdim, bugün. Özümüzü təqdim edirdim, sənədlərimiz var üstündə, dedim, yox, gezdirmirəm üstündə zaten. Bir daha bir nəfər şübhəli kimi, bir nəfər oxşadır, yəni bir şey pis başa düşməyir. Bir daha sizi üstünüzü axtarmaq istəyirdim, axtarım. Silah da üstündə. Çıxdı, getirdilər, gəldilər bura. Faktla bağlı Binəqədi rayon polis idarəsində başlanılan cinayət işi üzrə araşdırmalar davam edir.